Bax, neçə ildir aramızda ünsiyyət var, belə bir şey olmamışdı. Amma dərd orası da bilmirəm, inciyim indi yoxsa incimiyim. Yox, dadaş, mənim bir siz necədir? Mənim siz nəyə görə özü yığdı? Sizdən utandı, ona görə. Yox, utandı, yoldaşlıq var, dostluq var. Sən o boyda yol gəl, məni buradan bura deməklə ki, ay dadaş, buradayam, yanındayam, bəlkə görüşək. Mənə başa saldı da dadaş mənim. Dedi ki, mən Kiyevə gəlirəm, amma məxfi gəlirəm, heç kimi xəbər etməmişəm. Çox təəssüf ki, yaxındayam, amma dadaş mənimi görə bilməyəcəm. Dedi ki, mən onun adından sizdən üzr istəyim. Heç özümə də zəng vurur. Yeganə keçə biləcəyim şey məxvilikdir. Valla, yəni bu münasibətə keç... Utanır da dadaş mənim, utanır da. Gəlib qonşudadır, amma sizə dəymədi, ona görə. Yaxşı, qonaq kimdir? Gəlib... Hə, Erkin Qədirlini çağırmışıq. Əziz çöldədir, indi qarşılayıb gələcək. Yaxşı, gələndə xəbər eləyərsiniz. Yaxşı, yaxşı. Sən buna zəyin vurmamağına baxıq. Xoş gəlmişsiniz. Sağ olun, xoş gəlmişsiniz. Necəsiz, Liman hanım? Sağ olun, çox sağ olun. Eyləşin, Erkin bəy. Erkin bəy, söz vaxtını çəkər elə, 3 il bundan qabaq mən də sizin kimi namizəd edim bir yerdə. Hə, yadımda. Vaxt da uçur, tez gedirək. Necəsə oldu, mən keçənmədim də, siz millət vəkili olduz, mən nəsə keçənmədim o binaya. Belə baxıram, növbəti seçkədə bir şey qalmayıb, cəmsi 2 il. Deyirəm, ora getməyin yolları, sirri, bəlkə nəsə bir müəmması var, bir məsləhət verərdiniz də, bir şey qalmayıb. Mənə bir müəmması yoxdur, bunun bilinən yolları var. Hər cəmiyyətə uyğun onun qanunlarına və demokratiya hazırlığına uyğun seçki keçirilir. Ona görə yetməti seçkilər necə olacağını indidən deyə bilmərəm. Ümid edirəm, daha yaxşı olacaq. Mən də qalmışam beləcə. Ay, əziz, sən deyəsə Erkin müəllimin torbasını hazırlayırsan, hə? Tez deyilmi? Noruz bayramı yana hələ var. Torbası yox, torbaları deyir. Axı, ötən əfədən qərar çıxdı, bu torbaların qiyməti pullu oldu bundan sonra marketlərdə. Mən də, valla, qıymıram sizə 3 qəpik, 5 qəpik bu torbalasız. Hələ, verilişimiz adından bir neçə burada torba almışam, rahat-rahat marketə gedəndə belə ürək açılığı ilə də o xırda pul axtarmayasınız. Mən marketlərə gedirəm, alışverişimi özüm eləyirəm. Lazım olur, lazım olur. Onu hələlik burada bir yerdə qoyur. Hə, verin, mən saxlayım. Yaxşı da dadaş mənimin yanına qoyur. Hə, dadaş mənimin ayrıcadır. Hə, ayrıcadır. Rüba, qonaq gözləyir, axı, tez öldür. Yaxşı, əzizim. Bəli, Rüba. Dadaş mənim, millət vəkili Erkin Qədirli gəlib keçsin. Çox gözəl, buyursun, bəli. Erkin, mən buyurum, dadaş mənim sizi gözləyir. Hədiyə məndə deyə, yaddan çıxın. Hə, onu saxlayın, mütləq. Buyurun, buyurun. Salam, dadaş mənim. Xoş gördük, Erkin bəy. Necəsiniz? Növbəti dəfə, necəsiniz? Mən yaxşıyam, çox sağ olun. Həmşə yaxşı olasınız. Xaricdən gələn oxşuyursunuz. Gedənə oxşuyuram. Yenə hazırlaşırsınız. Hə, səfərlər var. Adətən gedib gələndə özünüzə nə gətirirsiniz oradan? Heç nə. Mən elə bilə... Bir aptekdən dərman, telefon... Hərdən olur, anama dərman alırım. Fərq hiss olunur? Nədə? Yox, o dərməndən burada yoxdur. Buna görə qiymət fərqini müqayisə edə bilmərəm. Öncə təşəkkürümü bildirmək istəyirəm ki, bu yeni vaxt tapıb gəldiniz. Sizlə həmişə söhbətimiz çox maraqlı alınıb. Mən də təşəkkür edirəm, çox olun. İcazə versəz, artıq başlayardıq söhbətimizə. Buyurun. Ötən ay ən məşhur müsahibə nominasiyasında qalib ola bilərdiniz, ərə belə bir nominasiya olsaydı. Mən... Dediniz ki, ölkədə demokratik seçkilər olsaydı, demək olardı ki, hansı millət vəkili xalqın səsini toplayıb. Demokratik olmayan seçki və saxta seçki arasındakı fərqi izah edin, zəhmət olmasın. Fərq var, fərq çoxdur. Seçki ola bilsin, saxta deyil, düzgün keçirilib, səslər sayılıb. Amma demokratik deyil. Çünki rəqabət ortamı olmayıb, media demokratik deyil. Yəni, orada çox komponentləri var. Yəni, siz özünüz də yəqin bunu... Və ola bilər əksinə. Cəmaat bunu necə başa düşdü? Və ola bilsin əksinə. Seçki demokratikdir, amma məsələn, hansısa dairələrdə saxtakarlıq olub. Məsələn, Almaniyada biz yanvar ayında Aşpan sessiyasında oldu da, Alman müxalifəti imza topluyordu. Almaniya nümayəndə heyətinin səlahiyyətlərini tanınmaması üçün. Çünki oradakı müxalifət iddia edir ki, Almaniyada, xüsusilə Berlində kütləvi saxtakarlıq olub seçkilərdə. Ümumilikdə demokratik olub, amma saxtakarlıq da olub.
Yəni olur, ola bunların arasında səbəb-nəticə əlaqəsi yoxdur. Yəni bu fərqi bilmək hər zaman faydalıdır. Almanya hələ ki qoyaq bir qırağa aşpanda. Siz dediniz ki, ölkədə demokratik seçki olmayıb. Nə vaxt olacaqsa onu da biləcəyik. Mən dedim ki, əminliklə söyləyirəm. Məsələn dedim Mən dedim ki, seçkini udmağa gəlincə çox adam iddia edə bilər ki, seçkini udub. O cümlədən mən. Protokollar var, sənədlər var, Bəli. Səslər var, rəylər var. Amma bu özlüyündə yetmir də. Rəqabət mühiti daha güclü olsaydı, media azadlığı daha geniş olsaydı, o cümlədən maliyyə azadlığı daha çox olsaydı və bir sıra başqa rəqabəti doğuran şərtlər olsaydı, seçkilər nəticəsi necə olacaqdı, onu kimsə deyə bilməzdi. Məsələn, mən özüm də deyə bilmərəm ki, seçkilər tam demokratik olsaydı, mən udardım, yoxsa udmazdım. Əminlik sözü orada önəmlidir. Amma siz başa düşürsünüz də, dediyiniz o demokratik seçkilər keçilsəydi sözü niyə qıcıq yaradır? Valla başa düşürəm, amma qəbul etmək istəmirəm. O çox adi, rahat bir sözüdür. Yəni insanlar, daha doğrusu... 125 nəfərə yaxın. Bu qədər hakimiyyə səbəb olmamalıydı. Onların seçilməyinə bir şübhə ilə yanaşmağınızla. Mən dedim ki, mən özümü örnək verdim də. O şübhəni mən çox güman ki, bizim mən tanıyıram da, bizim bu sosial şəbəkələr, medialar falanlar sitatı düzgün verməyib, nə bilim, təhrif eləyib. Mən demədiyim sözü sitata dırnaq içində yazıb, kiməsə zəng eləyib deyib ki, Erkin sizin haqqınızda budun deyib, o da acıqlanıb cavabda deyib ki, Erkin elə seçilibsə özü çıxsın, getsin. Mən bilirəm, bu başıma dəfələrlə gəlib, bizim jurnalistlər qalmaqal olmayan yerdən necə deyirlər, qalmaqal axtarırlar. Bunların ki, şokdur, nə bilim, qalmaqaldır, rahat, düzgün, ciddi xəbər verilmir. O müsahibənizi dinləmişəm, sizi səhər 7-də yuxudan oyadan xanımın, ona verdiniz müsahibəni. Sadəcə müxalifət nümayəndəsi olaraq belə bir qənaətdə olmağınız bəlkə də normal dəsinə qalsa ki, demokratik olmuyor. Məncə, çünki müxalifət nümayəndələr bəlkə də sizin fikrinizcə parlamentdə daha çox təmsil olunmalıdır. Bəlkə ondan irəli gəlir fikriniz. Yox, bəs niyə? Yer sayı məsələsi deyil, ortam məsələsidir bu. Və ümumi ortamdan gedir söhbət. Dediyiniz kimi də mediadan... Bu xoş niyyətlə deyilmiş bir sözdür. Yəni, gələcəkdə daha yaxşı... Çox qəribə xoş niyyətiniz var. Yox, mən hər şeyi xoş niyyətlə deyirəm. Yəni, gələcəkdə daha yaxşı seçkilərin keçilməsi üçün deyilmiş bir sözdür. Onsuz da hər zaman inkişaf üçün yer var da, potensial qalır. Nəysə, yəni... Deyilmiş sözü gözəl yozulması da var. Özlə bu sözü mən dəfələrlə deymişəm. Bu dəfə niyə partladı, belə bilmirəm. Olabısa, baxış sayına görə falan. Amma mən çeşidli müsahibələrimdə bu fikri söyləmişəm. Qıraqdan görürəm də. Kimisi deyir ki, Erkinə deyiblər, tapşırıblar, o elə deyib. Kiməsə arxalanıb deyib. Nəyinsə anonsunu deyib. Boş söhbətlərdir. Elə şey yoxdur. O birilər də deyir ki, Erkinə indi cəzalandıracaqlar, o həddini aşdı, nə bilim, filan elədi. Bu gümanların heç birisi sübut olması gümanlar deyil. Ona görə o xoş niyyət dediyim nə idi? Güman qurursansa... onu ölkənin inkişafına təkan verə biləcək şəkildə qurmasan. Məsələn, tutaq ki, bu olay oldu, hə? Müxtəlif yerə yozdular. Amma heç görmədim biri desin ki, bəlkə ölkə yaxşılığa doğru dəyişir deyə artıq belə sözü deputat rahat deyə bilir. Bax, gözəl yerə gəldiniz, mən o sualı sizə indi vermək istəyirdim. Məsələn, 3 il bundan əvvəl heç mən deputat deyildim də. 3 il bundan əvvəl bəlkə də heç bu mümkün olmazdı. Amma indi ölkə dəyişib. Müharibəni udmuşuq, ölkənin gücü artıb, özgüvəni artıb, beynəlxalq siyasətdə imecə artıb, dəyişib yaxşılığa doğru. Mən bunu aşpada gördüyümüz işlərdən də altın görürəm. Bizə münasibət də dəyişir, müsbətə doğru. Yəni, bütün bunlar varkən, biz niyə belə bir bədbin gümanlara... Bax, o sualı vermək istəyirəm, Vəkin bəy. Sizcə, tutaq ki, siz izahı verdiyiniz kimi yox, sizi anladıqları kimi demişsiniz bu sualı. Tutaq ki. Niyə? Amma onun məsuliyyətini niyə mən çəkməliyim? Kimsə elə anlayıb. Başa düşürəm, hə, mən onun məsuliyyəti qətiyyən sizin boynunuza qoymaq istəmirəm. Niyə bəzi deputatlar cavab olaraq, mən demokratik seçilmişəm argumenti ilə yox, Erkin bəy niyə həm mandatı qəbul eləyib, həm də belə danışır, qınağından danışır? Mənim gümanım öz təcrübəmdən bilirəm ki, jurnalistlərin yəqin ki, onlara verdiyi sualdan doğan bir emosional fondur. Yəni ki, jurnalist də buradan nəyəsə qaşıyıb qanamayan yerdən qan çıxartmaq istəyir. Elə başlıqlar qoyurlar ki, yaxud zəng eləyib fikri elə stat kimi, sənin demədiyin sözü stat kimi verib deyirlər. Sən də çox adam həmin anda çox kritik düşünəmir axı. Cavabı jurnalistin sənin adından deməli,
səsləndirdiyi stata verir. Halbuki o sözü sən deməmisən və yaxud elə deməmisən. Stat məktəbdə öyrədirlər də bunu. Dırnaq açırsan, müəllimin sözünü olduğu kimi ora yerləşdirirsən, sonra dırnağı bağlayırsan. Ondan sonra nə yazırsansa, bunun müəllifə adiyyəti yoxdur. Bu sənin şərhindir. O da sənin azadlığındır. İstənilən mənanı çıxara bilərsən. Amma yazanda ki, Erkin Qədirli bunu dedi və mən də baxıram ki, ya, mən belə bir söz deməmişəm. Mənim acığım biraz ona tutur, gəlir daha doğrusu. Və oradan da gümanım budur ki, yəqin ki, deputatların da çoxusu bax elə emosional reaksiya verdi. Mən saymadım əslinə qalsa. Siz məncə amma saymalıydınız. Yo, nə saymalıyım? Neçə millət mənim vəkili fikir bildirdi bütün bu məsələyə? Ona başa, neçə millət vəkili fikir bildirdi bu məsələyə? Yo, haqqları əlinizə... var. Öz, yəni, mən heç kəsi haqqına girmirəm. O da onların haqqıdır. Hər kəsin yanılma haqqı var yeri gəlmişkən. O cümlədən mənim, xüsusilə də mənim. O mən, haqqı heç kimin əlindən ala bilmərik. Bəli, azadlığın təməlidir yanılma haqqı. Əgər biz insanın əlindən yanılma haqqını alsaq, onda o heç vaxt azad olmayacaq. Bizdə isə kiçik bir yanlış görən kimi düşürlər üstünə, onu linç eləyirlər, utandırmağa girişirlər. Sonra da giləylənirlər ki, niyə biz inkişaf eləmirik? Ya, belə şeylərə görə inkişaf eləmirik də. Yəni, alışmaq lazımdır, biraz öyrənmək lazımdır belə şeylərə. Yəni, kiçik addımlardır yaxşılığa doğru. Biz niyə artıq belə keçdiyimiz yolu təzədən baxıb, geriyə baxıb... Məni az qala utandırasınız, deyirsiniz ki, mən də o jurnalistlərin yolunu gedirəm. Valla, bu bir tək bizdə deyil, o xaricdə də var o. Əslində, qərb mediası da çox biabırçı gündədir. Oxumaq olmur artıq. Təhlil yox, ancaq linç, kimisə utandırmaq, kimisə naming, shaming, blaming, yəni bunların ingiliscəsi. Bəlkə haqq etdiyimiz jurnalistikaya sahibi indi. Yox, yenə deyirəm, söhbət yanlış məcrəyə girməsin. Mən nə jurnalistləri, nə siyasətçiləri müqayisə eləmirəm, qınamıram, özümü də heç kəsdən qırağa çəkmirəm. Olanımız budur da. Ona görə bax, bu olan resursumuzdan yaxşılığa doğru yavaş-yavaş azadlıqlarımızı genişləndirərək inkişaf etməliyik. Üzr istəyirəm, amma bu mövzuda hələ bir 3 sual verəcəm, narahat olmazsınız güman ki. Narahat deyiləm, yəni. Hə. Sadəcə istəyirəm, aydınlıq gətirək ki... Mənə qərbə gələn başqa şeydir ki, bu mövzu, yəni, yo, mənim anlamımda çox da diqqət cəlb etməli olan bir mövzu amma deyildi, elədi. Amma... Niyə yalan deyib? Elədi, diqqət cəlb elədi deyə müzakirə eləmə. Yoxsa mən sizin fikrinizi tam başa düşürəm aydın şəkildə. Sadəcə deputatlar danışdı, başa düşürsünüz. Deputatlar dedilər ki, gəlsin Erkin bəy, haqqı. Özümüz ondan danışacağıq hələ. Bir razborkiya çağıran oldu. O qədər oldu. Də olmadı. Də. Razborkiya çağıran oldu. Siz də buradan belə sitatı təhrif edirsiniz. Elə deyən olmadı. Və hər kim demək nə dedisə... Demək ki, saymırsınız, deyirsiniz, saymamışam. Hər kəs nə dedisə, haqqıdır. Yəni, mən özüm üçün o azadlığı istəyirəmsə, mən onlar üçün də o azadlığı tanımalıyam ki, üstümə düşə də bilərlər, lab, məni sözlə vura da bilərlər. Yəni, normaldır da və belə olur da. Yox, onda sitatdan danışırıqsa... Birlikdə öyrənəcəyik. Sitatdan danışırıqsa, daha konkret olmağımı istəyirsinizsə, Fəzail Ağamalı hətta barənizdə intizam komissiyasında müzakirələrin ola biləcəyini anons elədi. Bilmirəm, oldu mu, olmadı mı, yəqin bu barədə özünüz deyərsiniz. Amma parlament aqsaqqallarının bir çəp baxışlarına tuş gəldinizmi? Və ümumiyyətlə, yo, intizam yo. Komissiyası bir millət vəkilinə nə edə bilər? Yəni, onu hansısa iclaslardan yo, çıxara bilər, diskvalifikasiya mı eləyə bilər, maaşını mı kəsə bilər? Yox, yox. Nə edə bilər? Bu, o söhbətdən sonra mən heç kəsinə münasibətim körlənmadı. Yəni, o fevral 1-də ilk iclasımız oldu. Mən hər kəsinlə həmişəki kimi xoş güləriz, görüşdüm, salamlaşdım. Onlar da həmçinin. Yəni, biz, hər şey qaydasındadır. Biz, yəni... Dəstəkçiniz oldu mu? Bir nəfər dəstək elədim siz. Siyasi retorikanı və yaxud hərdən onun belə acıqlı formasını insanların şəxsi münasibətlərinə gətirməyin tərəfdarı deyiləm. Lap ola bilsin, daha acıqlı bir söz demiş ola bilərlər. Amma niyə bizim şəxsi münasibətimizə o təsir eləsin ki? O siyasətdir. Olur belə şeylər. Yəni, bir oyundur. Çıxsın müsahibədə biraz sərt desin. Hayatın özü də bir oyundur da. Yəni, hə, oyun nəzəriyyəsi də var. Yəni, xoşum gəlir belə qəbul edirsə. Bu sözü də başqa şey yazacaqlar, amma hə, həyat da bir oyundur, siyasət də bir oyundur, onun qaydaları var. Əlbəttə, oynamağı bacarmalısın. Sizin dediyiniz tərzdə sözünüzü başa düşən oldu mu? Mən bu məsələ ilə bağlı heç kəsindən söhbət eləməmişəm. Yəni, mən əslində qaydanda olay bitmişdi. Yəni, nə oldusa sosial şəbəkələrdə və mediada oldu. Siz bilirsiniz də, sizdən sonra Rafael Hüseynov da müsahibə verib. Bilmən, bilirəm, bəlkə sizdən əvvəl də verib. O elə həmin günü müsahibə verib. Elə eynin müsahibədə. Daha doğrusu ertəsi gün. Elə sıraz bu. Amma Rafael müəllim biraz siyasətçi formasında
hər bir suala elə cavab verdi ki, öz xasiyyəti, dünya görüşü, təcrübəsi var. Rafael müəllim təbii ki, məndən təcrübəlidir və yəqin ki, üslub olaraq onun cavabı daha uğurludur. Mən heç vaxt özümü siyasətə hazırlaşmamışam. Mən bilirəm, müəllim olmuşam. Siz mənim sanki cümləmi... Dediyim sözün başqa yerə yozulacağını, kiməsə qarşı istifadə olacağını düşünməmişəm. Mən nə düşünmüşəm, onu söyləmişəm. Yəni, intriqalara heç öyrəncəkli deyiləm. Yadınızdadırsa, bu... ilk görüşlərimizdən birində demişdiniz ki, mən siyasətçi deyiləm, mən müəllimim. Elə, elə də. Bəlkə də burada müəllimlik özünü göstərir. Yox, ya müəllimlik məsələsi deyil. Sadəcə, 15 saniyə nə demək olardı ki orada? O TikTok, mən onsuz heç bilmirəm. Bilmirdim ki, TikTokda belə bir auditoriya var. Mən TikTokda belə ciddi bir şey baxmırdım. Əyləncə falan kimi şeylər düşünürdüm. O da 30 saniyəlik müsahibə. Mən dedim, 30 saniyə nə demək olar ki? O da 15 cümlə, 15 saniyə. Gördünüz ki, çox şey demək olurmuş. 15 saniyə 3 cümlə söz dedim. Haralara qədər aparıb çıxartdılar onu. Elçin bəy, söz açılmışcan onu soruşum, qısaca bir sualdır. Sosial şəbəkəyə qayıtdınız mı? Ya, çünki ya. Rəşad Məcid sizə bir məktub, şanlı məktub ünvanlayıb ki, ondan söhbətimiz oldu. Gəlin. Sağ olsun. Söhbətimiz oldu, amma vallahi sosial şəbəkəndə azadlıq yoxdur. O müzakirə ruhu yoxdur. Əksinə orada heç bir ciddi müzakirə mümkün deyil. Bir söz soruşum. Sosial şəbəkədə olarkən, kifayət qədər aktiv idiniz özü də, gün ərzində neçə postunuz olurdu? Bir. Gün ərzində bir. Bəzən iki, nə bilim. Amma ondan çox oldu. Bu sizdən kifayət qədər güc alırdı mı bir-iki post? Yəni, vaxt aparırmı? Posta baxırdı da. Mən postları bəzən geniş yazırdım. İzahlı, falanlı. Günə bir yazırdım. Ötən həftə çünki statistikanı paylaşıblar millət vəkilləri arasında. Ha, mən orada yox amma. Ən aktiv sosial şəbəkələrdən istifadə edən millət vəkilləri və birinci yerdə Könül Nurlayevadır. Mən sosial şəbəkələrin heç birisində yoxam. Yox, siz yox. O siyahıda ümumiyyətlə siz yoxsunuz. Çünki oradakı o belə deyək də, aktivliyin hər hansı bir reytinginin hansı bir siyasinin nəticəyə çevrildiyini də görmürəm. Özə xaricdə də elədi. Yox, mən bu məlumatı sadəcə deyirəm ki, gələn dəfə biləsiniz. Görmüşəm, onu... Sadəcə mənim hesablamama görə, orada post sayı 2022-ci ilə görə o qədər idi ki, Könül xanım sanki hər gün 6 bazar daxil, bayramlar daxil 9 post paylaşır. Ola bilər də, burada nə var ki? Bəzən deputatların köməkçiləri də olur, bilirəm. Özə xaricdə də elədi. Deputat, məsələn, fikrini söylüyün, köməkçisi onu yazır və yaxud deputat özü yazır. Mən faydamı, özüm üçün faydamı görmürəm. Ona görə yoxam sosial şəbəkələrdə. Amma başqaları görürsə, lap yaxşı da burada nə var ki? Ecim, Avropa Şurası Parlament Asambleyasındakı fəaliyyətinizdən danışaq bir də. İkili standartlar, belə bir yanaşma hiss olunurmu orada? İkili də var, lap üçlü, dördlü, beşli də var. Nə qədər istəyirsiniz? Yəni, konkret bizim regiona baxanda. Qərəzli münasibətlər var, bəli, ikili standartlar var. Mən elə o çıxışımda da dedim ki, bu Ukrayna ilə bağlı məsələ, son qətnamə. Mən orada dedim ki, vaxtında əgər beynəlxalq ictimaiyyət və yaxud Avropa Şurası Azərbaycanın, Gürcüstanın, Moldovanın ərazilərinin işğalına diqqətli yanaşsaydı və gərəkən tədbirləri görsəydi, bəlkə də Rusiyanın Ukraynaya təcavüzü olmazdı. Amma vaxtında... Bunu necə qarşılayırlar? Buna reaksiya nə olursa? Yox, anlayan siz da var, qəbul edən də var, anlayıb, qəbul etməyən də var. Yəni, bu siyasət belədir də. Siyasət qərəzdir, başdan əvvəl qərəzdir. Səni sevənlər var, səni sevməyənlər var, sənə qarşı olanlar var, açıq-açıq. Heç səninlə nasılı deyil və sən nə eləsən, o sənə qarşı olacaq. Belə şeylər alışmaq lazımdır. İşimizi görməliyik. Elçin bəy, bu günlərdə Avropa İttifaqı Ermənistana mülki müşahidə missiyası göndərəcək. Bu, hansı anlamda başa düşülməlidir? Nə deməkdir bu? Heç kənilə belə yola verdi kimi bir şeydir də. Yəni, o daha çox Paşinyan Avropa Birliyinin Ermənistanda varlığını artırmaq istəyirdi. Bilmirək, Rusiyanın təsir altında necə çıxsın. İstəyir, amma çıxanmır. İki hərbi baza, bütün sərhədlər Rusiyanın nəzarətindədir. İqtisadiyyatın böyük hissəsi Rusiyanın əlindədir. Ona görə belə çabalarla, belə şeylərlə istəyir Avropa Birliyini və yaxud hansısa bir qərb təsisatlarını bölgəyə gətirsin, öz ölkəsinə gətirsin. Lab, onlar gəldilər, tutaq ki, jandarmlar. Yəni, onlar nə edəcəklər? Onsuz da orada Rus durub o sərhəddə. Rusu o sərhəddən sıxışdırası deyir ki, bir neçə müşahidəçi. Amma indi
Paşinyan bəlkə belə görür, bunu eləyir. Bu bizim yararımıza da deyil, amma elə bir ziyanımızı da yoxdur. Çünki biz onları onsuz da öz ərazimizə buraxmırıq. Bizə lazım deyil o müşahidəçilər. Amma Ermənistan suveren dövlətdir də öz ərazisinə. Əgər onları çağırmaq istəyirsə, elə bir ehtiyac duyursa, çağırsın. O bizim planlarımızı qarşısına alası deyil. Yaxşı, bu sərhətin o tərəfidir. Sərhətin bu tərəfindəki Vardanyan kimin oyunudur və Vardanyan o oyunun başında nə dayanır? Vardanyan Rusya Ermənistana yeni başçı hazırlayır deyən də var. Vardanyan separatçılara dəstək oyunudur. Bunun orası burası yoxdur. Vardanyan ora gətirilib, yaxud göndərilib, necə istəyirsiniz? Ki, Azərbaycan hökuməti Qarabağdakı ermənilərlə ünsiyyət qura bilməsin. Çünki kövrək də olsa buna doğru addımlar atılmışdı. Bəzi təmaslar olmuşdu, ünsiyyət qurulmuşdu. Ruben Vardanyan gələndən sonra o təmasa gedən, o ünsiyyətə gedənlərin hamısını uzaqlaşdırdı. Bu təbii ki, bizim qəbul edə biləcəyimiz bir şey olmadı, deyil, ola da bilməzdi. Çünki Ruben Vardanyan heç kəsi təmsil etmir. O nə Qarabağlı, nə Qarabağlıdır, nə Ermənistanlıdır, nə olsun ermənidir. O, heç kəsi təmsil etmir. Və onu gəlib orada Qarabağlıların adından, Qarabağ ermənilərin adından danışıqlara getməsi, nəsə deməsi bizim üçün qətiyyən məqbul deyil. Rusiyanın oyunudur o baxımdan ki, Rusiya öz öhdəliklərini icra etmək istəmir, sülhün baş verməsini istəmir. Çünki Ermənistanla Azərbaycanın arasında sülh müqaviləsi imzalansa, Rus sülh məramlarına artıq ehtiyac qalmayacaq. Rusiya, bu perspektivdə, Rusiya yaxın ermənilərin bəli, orada yerdə qalan o hərbi dəstəsini çıxarmır. Qarabağa vaxtilə Qarabağdan qovulmuş azərbaycanlıların özlərinin Rusiyanın nəzarətində olan hissəsinə qayıtmasına şərait yaratmır. Azərbaycan şirkətlərinin, Azərbaycan hakimiyyət orqanlarının Rusiyanın nəzarətində olan ərazilərə buraxmır. Yəni, əvəzinə isə ümumiyyətcə bizim icazəmiz olmadan, bizdən razılıq almadan tamam kənar adamları buraxır. Hətta xarici ölkələrin vətəndaşlarını, siyasətçilərini buraxır Qarabağın oradakı o hissəsinə. Yəni, Rusiya təbii ki, burada pozucu amildir. Vardanyan da sadəcə bax, alətdir. Sülh danışıqları hansı perspektivdə görünür? Nə qədər real görünür indi? Bax, bu vəziyyətdə. Sülh danışıqları asan məsələ bu deyil. O uzun çəkəcək çox güman ki. Ölkələr var ki, müharibədən sonra, xeyli sonra sülh müqaviləsi imzalayıblar. Bax, vaxtı ilə SSR-i Qərbi Almaniya, Federativ Almaniya Respublikası ilə müqaviləni müharibə bitəndən hadisə bir 10 il sonra imzaladı. Rusiyanın Yaponiya ilə indiyə qədər sülh müqaviləsi yoxdur. Amma ona baxmayaraq, indi düzdür, bu təcavüzdən sonra bütün o iqtisadi və s. əlaqələr qapadılır. Amma prinsipcə, sülh müqaviləsi olmadan da ticarət və digər əlaqələr qurulurdu. Bizim üçün sülh müqaviləsinin önəmi həm də ondadır ki, biz nəhayət Ermənistana bu yola gətirməliyik ki, Ermənistan nəhayət ərazi bütövlüyümüzü tanısın. Çünki prinsipcə Ermənistandan biz artıq elə bir hərbi təhlükə görmürük. Bizim ordumuz yetərincə güclüdür, gərəkirsə yenidən erməni ordusuna qalib gələr. Yəni, sülh o baxımdan var və o sülhün təminatçısı Azərbaycan ordusudur. Amma bir müqavilə və anlaşma şəklində qarşılıqlı açılma baxımından Azərbaycan ərazisinin bütövlüyünün tanınması, sərhədlərin toxunulmazlığının tanınması o hələ baş verməyib. Ermənistan hələ də boyun qaçırır bunu etməkdən. Elçin bəy, Aşpada erməni həmkarlarınız, belə deyək, onlarla bu barədə danışırsınızmı? Tətatət söhbətlərdə fikirləri nədir ümumiyyətlə, nə deyirlər bu barədə? Əslində onlar da anlayır hər şeyi. Amma onlar da, məsələn, belədir də, öz ictimai rəyin təsiri altındadırlar. Çünki bir yandan Rusiya sıxır onları, bir yandan müxalifət sıxır onları. Bir yandan məğlubiyyətlə hələ də barışmayıblar. Cəmiyyətdə baskı var hökumətin üzərinə. Publik çıxışlar bəzən çox həyəcanlı, emosional olur. O heç, o görüntüdür. Belə amma özəl söhbətlərdə heç də belə iddialı danışmırlar. Yəni, anlayırlar. Hətta deyirlər ki, barışmaq lazımdır falan. Biz də deyirik, barışaq da. Ondan o yanasına getmirlər. Yəni, hələ ki. Bəs, Elçin bəy, həm jurnalistlərin, həm millət vəkillərinin dedikləri sözün yükünü anlayacağı bir
gündə sizlə təzdən görüşmək ümidi ilə ayrılacağam. Sizi bu qoy incitməsin, qoy nə bilim verilən sualları hər zaman ruh yüksəliyi ilə cavab verəsiniz, yorulmayasınız. Ruh yüksəliyi ilə bütün suallara cavab verəsiniz. Yenə də təşəkkür edirəm vaxt tapıb gəldiyiniz üçün, ünsiyyətə açıq olduğunuz üçün. Maraqlı məqamlara aydınlıq gətirdiniz. Görüşərik. Təşəkkür edirəm. Sağ olun. Təşəkkürlər. Sonda isə ənənəvi olaraq Dadaşlinski dadaş olunan bir iki kəlmə söz. Mənə sadəcə bir şey maraqlıdır. Necə ola bilər ki, bir nəfər bir söz desin və ətrafda hamı bunu səhv başa düşsün? Bəlkə elə problem deyəndədir. Bəlkə elə burada, elə bu mərhələdə səhvi anlayıb bütün problemi çözmək olar. Görünür ki, hamı ilə mübarizəyə qatılıb öz sözünün doğruluğunu ispat eləməyə çalışmaq bəzən daha cəlb edici görünür. Mən sosial şəbəkələrdə axtarım ünsiyyət quraq. Hələlik isə xudafiz.